Azərbaycan Respublikası Prezidenti yanında Bilik Fondunun təşəbbüsü ilə görkəmli alim, kardioloq, türkoloq Cavad Heyətin 90 illik yubileyi ilə bağlı konferans keçirildi. Tədbir iştirakçılarını salamlayan Oktay Səmədov, Cavad Heyətin hər tərəfli biliyə malik bir insan kimi xatirələrdə daim yaşayacağını söylədi. Görkəmli xadimin həyat və yaradıcılığından 7 cildlik kitabından bəhs edən sənədli film təqdim olundu. Düşünürəm ki, bu cür simaların rəmzi sima deməli xüsusiyyətinə malik insanların, alimlərin, tədqiqatçıların, azərbaycanlıların bu cür anım mərasimlərinin keçirilməsi, onların yada salınması olduğu savabdır. Gənclər üçün, yeni yetmələr üçün örnəkdir. Dilçili İnstitutunun direktoru Tofiq Hacıyev Bilik Fondunun belə görkəmli insanlara göstərdiyi hörmət və münasibəti müsbət dəyərləndirdiyini bildirdi. Cavad Heyəti nəinki insanları tibbi, eləcə də mənəvi cəhətdən sağlam görmək istədiyini vurguladı. Tarix onu tək müsəlmanlara deyil, bütün dünyaya bəxş etdi. Yaxşı olar ki, biz onu İbn Sina ilə müqayisə edək. Bu sözləri vurgulayan fəlsəfə elmləri doktoru Zümrüd Qulzadə onun ensiklopedik biliyə malik biri olduğunu diqqətə çatdırdı. Əlyazmalar İnstitutunun aparıcı elmi işçisi Əkram Bağırov Cavad Heyətin yazdığı xatirələri tərcümə etdiyini söylədi. Cavad Heyətin yazdığı xatirələri mən bir tərcüməçi kimi tərcümə etmişəm. Və o xatirələrlə mən demək olar ki, Cavad Heyətin bütün həyatını sanki kənardan baxıb izləmişəm. Cavad Heyəti indiyə qədər nə qədər öyrəniblərsə, nə qədər tədqiq ediblərsə, o gələcəkdə görüləcək işlərin mən deyərdim ki, bəlkə də bir damlasıdır. Elmin müxtəlif sahələrində danılmaz xidmətləri olan Cavad Heyət bu gün də ziyalıların qəlbində yaşayır.